Mehriban Əliyeva şəxsi Instagram səhifəsində bu fotonu paylaşıb. Şuşanın ən gənc general leytinantı Mehriban Əliyeva sözlərinə qeyd edib. Necəsən? Sən də komandasan? Adın nədir? Asif. Asif. Sən generalsan, sən kim general müstəqilidir? Gəl, gəl, dur, prezidentin yanında şəkil bir çəkin, dur. Allah. Sen özün özü ver rütbe vermişsen general. Bu benim salay hayatım. Prezident rütbe verir. Burada yaşlıysan. Neçe yaşın var? Neçe? 4 yaşım var. 4 yaşın var. Kimden yaşlıysan? O kim? Anandı yoksa nenendi? Anam. Anandı. Şahoşva gelir.